Bu saatda ilk baxışda fərqli heç nə görməyə bilərsiniz. Heç bir parıltılı rəng, diqqət çəkən forma və ya əcaib detal yoxdur. Amma baxdıqca anlayırsan. Slipstream səs-küy yaratmaq üçün yox, səssiz və təsirli bir təəssürat buraxmaq üçün hazırlanıb. Təsadüfi deyil ki, adının mənası da aerodinamikada yandan axıb keçmək deməkdir. Yəni səssiz, amma davamlı və ardıcıl bir axın. Bu saatdə elə bu prinsipə uyğundur. Slipstreamin ön baxışı insanda qəribə bir nostalgiya hissi oyadır. Sanki vaxtında buna bənzər bir saat görmüsən, amma tam olaraq bu deyil. Qara siferblat, gümüşü balaca siferblatlar və saniyə əqrəbi. Ayrı-ayrılıqda ön plana çıxmır, amma birlikdə baxanda artıq harmonik bir ritm yaradır. Bu model 70-ci, 80-ci illərin klassik idman xronoqraflarından ilham alır. Lakin fərqli olaraq rəngləri tərsinə çevirərək reverse panda dediyimiz retro siferblatı müasir formada təqdim edir. Siferblatın aşağısında isə Slipstream və onun altında North Carolina, USA yazısı yer alır. Bu sadə yazılar bizə təkcə saatın harda istehsal olunduğunu demir. Onlar həm də saatın danışmaq istədiyi hekayəyi bizə çatdırır. Retro yarış xronoqraflarını və modern üslubu təbii özündən razılıqla bir saatda birləşdirən bir estetika. Monterey Slipstream bunların hamısına öz vizual kodları ilə cavab verir və bu sadəcə funksional bir aksesuar deyil. Bu saat müəyyən dövrə aid vizual bir bəyanatdır. Bu bucaqdan saatın səth detalları daha aydın görünür. Gövdənin əsas hissəsində fırçalanmış tekstura istifadə olunub. Bu sətə həm tutqun, həm də zərif bir görünüş verir. Bu mat hissə sadəliyə sadiq qalır, lakin ümumi keyfiyyət hissində aydın göstərir. Əvəzində bezelin kənarları parlaq saxlanıb. Bu tərz parlaq çərçivə mat gövdə ilə zərif bir kontrast yaradır. Nəticədə saatın ümumi görünüşündə həm kontrast, həm də incə bir dinamikanı görmək olur. Slipstreamin forması sərt və ya aqressiv deyil. Əksinə bütün keçidlər hamar və ahənglidir. Gövdə boyunca uzanan xəttlər qövsvari şəkildə davam edir. Hər detal bir-biri ilə ziddiyyət yaratmadan bir-birini tamamlayır. Crown isə sadəcə bir texniki detal deyil, həm də vizual olaraq saatın xarakterini tamamlayan bir elementdir. Nisbətən iri ölçüsü ilə dərhal diqqət çəkir. Forması klassik silindrikdir və istifadədə rahatdır. Tənzimləmə zamanı isə əldə tutmaq asandır. Crownun hər iki tərəfində yerləşən xronoqraf düymələri isə gövdədən bir qədər çıxıntılıdır. Bu quruluş həm funksional rahatlıq yaradır, həm də görünüş baxımından saatın xronoqraf olduğunu vizual olaraq bəlli edir. Saat 2 istiqamətindəki xronoqraf düyməsi isə taymeri işə salır və həmin düymə də taymeri dayandırır. Saat 4 istiqamətindəki xronoqraf düyməsi isə taymeri sıfırlayır. Təpədən baxanda isə Slipstreamin siferblatının bütün elementləri toplu şəkildə görünür. Qara fon üzərinə yerləşdirilmiş iki gümüşü balaca siferblat və saniyə əqrəbi və sadə baton formalı əsas əqrəblər. Hamısı bir yerdə retro xronoqraf estetikasını müasir dildə təqdim edir. Balaca siferblatlar saat 3 və 9 mövqeyində yerləşdirilərək oxunması asan və klassik bir kompaks xronoqraf quruluşunu yaradır. İncə indekslər və metal çərçivələr dizayna modern toxunuş qatsa da, əsas vurğu funksionallıqda qalır. İki mənfi məqamı da qeyd etmək olar. Şüşənin antireflektiv, yəni antiblik örtüyü zəifdir və ya yoxdur. Bu səbəbdən güclü işıq altında əks olma müşahidə oluna bilər. Amma bəzi istifadəçilər üçün bu mənfi yox, əksinə balaca siferblatlar və indekslərin işıq altında oynaq şəkildə görünməsi baxımından maraqlı görünə bilər. Əlavə olaraq, Slipstreamində lüminəsiya çox zəifdir. Yalnız əqrəblərdə işıqlandırma tətbiq olunub və o da kifayət qədər güclü deyil. Slipstreami əldə tutanda isə dərhal hiss olunur ki, bu saat böyük görünüşə malik olsa da, biləyi yormayan balanslı bir çəkiyə sahibdir. Tam paslanmaz polad konstruksiya keyfiyyət təəssüratını gücləndirir. Əldə sabit baxış zamanı həm poladın fırçalanmış hissələri, həm də parlaq bezel kənarları işıq altında yüngül parıltı yaradır və bu parıltı saatın ümumi estetikasına əlavə dərinlik qatır. Arxa qapaqda isə lazerlə işlənmiş yarış maşını diski təsviri yerləşdirilib. Bu detal Slipstreamin retro yarış xronoqraflarından ilhamlanan ruhunu bir daha vurğulayır. Xronoqraf düymələrinin basılması və Crownun çevrilməsi də əl hissiyatı baxımından keyfiyyətli işlənməni göstərir. Bu mexaniki elementlərin klik səsləri və rahatlığı saatla təmasda olduğunuzu daha da hiss etdirir. Saata yan tərəfdən baxanda gövdənin qövsvari xəttləri və yumşaq keçidləri daha aydın görünür. Burada heç bir sərt bucaq və ya kəskin kontur yoxdur. Hər detal bir-birini tamamlayır və bütövlükdə ahəngdar bir dizayn ortaya çıxardır. Bezeldəki cilalanmış kənarlar
Fırçalanmış gövdə ilə kontrast yaradır və işıq altında dəyişən parıltılı effekt ilə saatı vizual olaraq daha da dinamik göstərir. Xronoqraf düymələri isə bir qədər çıxıntılı yerləşir. Bu praktik basma rahatlığını təmin edir. Crown üzərində isə incə işləmiş Monterey-in M hərfi loqosu diqqət çəkir və bu kiçik detal da ümumi dizayna keyfiyyətli bir toxunuş əlavə edir. Slipstream biləkdə həm sadə, həm də idman üslubuna uyğun görünür. 40 mm-lik diametri və balanslı dizaynı onu müxtəlif bilək ölçülərində rahat şəkildə daşımağa imkan verir. Tam poladdan hazırlanmış gövdəsi titan saat modelləri qədər yüngül deyil. Amma mexaniki saatlarla müqayisədə kvarts mexanizmi səbəbilə nisbətən yüngül hiss olunur. Tam təpədən baxdıqda isə balaca siferblatların gün işığı altında necə rəng dəyişdirdiyini, bəzən gümüşü, bəzən isə qrafit tonlarına çaldığını müşahidə etmək olur. Dəri kəməri də xüsusi diqqətə layiqdir. Çox keyfiyyətli hazırlanıb, tikişləri möhkəmdir və gündəlik istifadə üçün davamlıdır. Açığı bu saatın əlavə kəmərə ehtiyacı olmadığını düşünürəm. Həm rəng, həm də forması baxımından Slipstreamin xarakterini tamamlayır. Slipstream təkcə dizayn ilə deyil, həm də mikrobrend saat dünyasında yaranan yeni yanaşmanın nümunəsi kimi diqqət çəkir. Monterey kimi mikrobrendlər böyük istehsalçılardan fərqli olaraq daha çox riskə gedə bilir və maraqlı modellər təqdim edirlər. Bu saatda da məhz həmin fərdə baxış hissi olunur. Hər detal düşünülmüş və məqsədli şəkildə yerləşdirilmişdir. Slipstream kütləyə yox, daha çox saat mədəniyyətini anlayan və fərqli axtaran istifadəçilərə xitab edir. Mikrobrendlərin son illərdə populyarlaşması da göstərir ki, istifadəçilər artıq yalnız adlara yox, ideya, ruh və bənzərsizliyə üstünlük verir. Üstəlik, Şərqi və Cənub-Şərqi Asiyada saat sektorunda istehsalatın asanlaşması səbəbilə ildən-ilə daha çox mikrobrendin ortaya çıxdığını görürük. Sonda Slipstreamə bir daha yuxarıdan baxırıq. Bu saat bir çox cəhətdən ölçülü şəkildə hazırlanıb. Amma bəzi detallar onun kompromislərlə formalaşdığını da göstərir. Antibilik örtüyü ya zəifdir, ya da ümumiyyətlə yoxdur. İşıq altında siferblatın bəzi hissələri, xüsusilə indekslər, balaca göstəricilər və balaca siferblatlar güclü şəkildə parlayır. Bunu bəzi saat həvəskarları xoşlasa da, digərləri üçün bu vizual narahatlıq yarada bilər. Lyuminasiya isə yalnız əqrəblərlə məhdudlaşır və olduqca zəifdir. Qaranlıq şəraitdə istifadə baxımından bu açıq bir çatışmazlıqdır. Bütün bunlara baxmayaraq Slipstream müəyyən auditoriyaya konkret bir zövqə xitab edir. Dizayn ilə fərqli olmaq istəyən, retro ilhamlı xronoqraflara maraq göstərən və mikrobrend saat dünyasını yaxından izləyən istifadəçilər üçün bu model kifayət qədər cazibədardır. Monterey burada kütləvi istehsalın təkrarçılığına alternativ təqdim edir. Az sayda, düşünülmüş və xarakteristik bir saatla.